Mən Faiqə Nüsrəti, Fikrə Fərəmərzoğlu, Jamaz Xəlitin baş redaktorunun yoldaşıyam, həyat yoldaşıyam. Fikrət iyun ayının 30-u çox ani bir vəziyyətdə, belə deyim, baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsi tərəfindən qanunsuz və əsassız şərlənərək həbs olundu. Həmin günü bizə gəldilər, dedilər ki, saat 3-4-ün yarısı idi. Gəldilər, bizim qapımız çox dəhşətli bir vəziyyətdə döyüldü. Gəldilər, 4 nəfər mülkü geyimdə mənə bildirdilər ki, bura Fikrətin evidir. Mən də dedim ki, bəli, bura Fikrətin evidir. Belə bir vəsiqə mənə göstərdilər. Dedilər ki, biz polisuq, banditizmlə gəlmişuq. Mən elə yerləri tanımıram, bilmirəm. Dedim, banditizm nədir, haradır? Dedilər ki, sən banditizm bilmirsən nədir? Mən də dedim, yox, mən bilmirəm. Dedilər ki, baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinlə gəlmişuq. Fikrət Fərəmərzoğlunu həbs eləmişuq. Yəni, o anda olmaq çox dəhşətli bir şeydir ki, necə yəni həbs eləmişsiniz, niyə həbs eləmişsiniz? Dedim, sizin axtarış icazəz yoxdur, siz necə mən indi o vəsiqə nəyə göstərir ki, mən o vəsiqəni mən evimə qoya bilmərəm sizə. Dedilər ki, yox, bir dəfə də dedilər ki, biz onu həbs eləmişsiniz, evə axtarış aparmalıyıq. Mən də biləsinə onlara dedim ki, siz axtarış vəsiqəni, şey göstərim, mən qoyum. Bunlar qapıya yumruq vırdılar, mən qapı deydim və Allah xəstə oydu ki, uşaq qapının arxasında dəydi, yoxsa qapı dəyərdi uşağın üzünə. Qapını mənə itələdilər, girdilər evə, inanın ki, evdə qalmayan bir yer yox idi ki, onlar tökməsinlə ortaya. Fikrətin paltarların, cibləri, notbukun, uşağın baxca, toy, nə bilim, diskləri, hər şey, evdə nə varsa, evdə adicə marketin çəki olan şeyə qədər götürdü və nə qədər deyirəm ki, mənim yoldaşım haradadır, deyirsən, banditizmə gəlsən, biləsən. Sonra Fikrətin ailəsinə zəng elədim, getdim, soruşa-soruşa banditizmi tapdım, heç onları da gözləmədim, uşaqları qoydum maşına, getdim. Sonra dedilər ki, getdim ora, dedim ki, orada qəbula dedim ki, bəs mənim yoldaşımı bura gətiriblər. Mənə bildirdilər ki, kim bura gətiribdir? Biz sən yoldaşını tanımırıq. Axırda Daxili İşlər Nazirliyi mətbuat saytından biz bildik, xəbər aldıq ki, İyul ayının ikisi Narmanov məhkəməsində bunu cinayət məcəlləsinin 182-ci maddəsi hədə qorxu ilə pul tələb etməkdə bunu 4 ay həbs qəti imkan tədbiri seçiblər. Biz ondan sonra Fikrətə vəkil tutduq, Nemət Kərimli tutduq vəkil. Nemət Kərimli çox çətinliklə ora qəbul eləmirdilər, qoymurdular. Və onlar o günə qədər, hətta məhkəmədən sonra da, biz nə qədər mən gedirdim, nə qədər orada soruşurdum ki, mənim yoldaşım haradadır. Onlar dedilər, burada belə bir adam yoxdur. Siz birinci dəfə nə vaxt görüşdünüz o həbs olunandan sonra? Həbs olunandan 14 gün sonra, iyul ayının 14-də. Necə oldu? Səhv eləmirəmsə, amma o zamanlar, deyər 14-15 gün sonra biz görürük. Mən Qızılxaç komitəsinə, Beynəlxalq Qızılxaç komitəsinə müraciət elədim, vəziyyəti izah elədim ki, bəs bunlar mənim yoldaşımı götürüb rəpabla, mənim yoldaşım heç yerdə yoxdur. Onlar da dedilər ki, biz maraqlanacaq, narahat olmayın, biz tapacaq. Heç onlara da icazə verməmişdirlər, geçsinlər, onları görsünlər. Neçə gün onlar davamlı gedib onlara demişdirlər ki, biz bilirik ki, oradadır. Siz buna məcbursunuz ki, bizə icazə verəsiniz adamla görüşək. Biz iyul ayının 4-də Fikrətə Nemət Kərimli vəkil tutduq. Nemət Kərimli min müsibətlə getdi orada Fikrətlə görüşmüşdü. Oturan kimin, yəni Fikrətin qarşısında demişdi ki, mən vəkil istəmirəm, heç bir problem yoxdur. Yəni, heç bir problem yoxdur, mən vəkil istəmirəm. Hazır
imtina vəkildən imtina vərəqəsim vəkilə təqdim eləmişdi ki, mən vəkil istəmirəm, lazım deyil mənə vəkil. Nəmət Kərimli də apellyasiya məhkəməsinə vermişdi bunun həbsinin müddəti ilə və niyə həbs olunduğu barədə məhkəməyə vermişdi. Nəmət Kərimli demişdi ki, çıxmışdı oradan və bizə bildirdi ki, bəs bu məndən imtina elədi. Və sonra apellyasiya məhkəməsinə gedəndə biz hamımız yığışdıq, getdik ora. Apellyasiya məhkəməsindən bizə bildirdilər ki, dəqiq hakimin adı yadımda deyil, amma apellyasiya məhkəməsindən bizə bildirdilər ki, o zamanda mən heç nə yadımda yəni qalmırdı. Bildirdilər ki, bəs Fikrət Fəramazoğlu apellyasiya məhkəməsindən imtina eləyibdi və gəlmədi məhkəməyə. Bəlkə ay yarım mən Fikrətdən heç nə bilmədim. Fikrət hələ o vəziyyətin təsiri altında idi, hələ özünü həzm eləyə bilmirdi. Sonra zaman-zaman bu məsələni başladı danışmağa. Dedi ki, birinci məni orada o restoranın qabağında, o görüşdüyü yerdə də dostu ilə görüşdüyü yerdə gəldilər, mənə zəng elədilər ki, müəllim, sizinlə işimiz vardı, bir dəqiqə şeyə onlar gələrsiniz. Deyim, mən də deyim, hə, problem yoxdur, gözləyin, gəlim, görüşüm sizinlə. Getdi və deyir, neçə nəfər adam mənim maşınımı özümü ehatə elədilər və qoluma qandal vurdular, cibimə pul qoyurlar, zorunan cibimə pul qoyurlar. Deyirəm, siz neymişsiniz, nə baş verir burada? Deyirlər ki, sən otur maşında, biz sənə izah eləyəcək nə baş verir. Deyir, mənim başımdan yapışdılar, bir də çənəmdən. Saldılar maşının içinə, apardılar məni. Deyir, apardılar ora, saldılar mənə bir dənə otağa, neçə nəfər əməliyyat təqdim elədilər ki, bunlar əməliyyat adamlarıdır, səndən istintak aparacaqlar. Deyir, mənim əlimi qandalla arxadan bağlayıblar, uzaldıblar yerə. Başımdan zərbə vurur, başımdan üzümdən. Deyirəm, nə baş veribdir, niyə vırırsınız, nə olubdir? Deyirlər ki, indi izah eləyəcək nə olubdur. Heç nə, zərbələr vırırlar, heç nə demirlər. Axırda bir nəfər gəlibdir, istintak əməliyyatının baş adamıdır, baş qanı. Gəlib deyib ki, biz səni tutmuşuq, belə eləmişuq, elə eləmişuq, sən biz sənə kağızlarda verəcək, sən gör bulan hansını seçsən, ittiham olaraq hansını seçsən. Fikrətə deyib, sən nə danışırsan, mən nə ittihamı, mən neynəmişəm ki, sən mənə ittiham boynuma qoysun. Birinci gün buna verilən işkəncələr, yəni izləri qalmayan işkəncələr, başından, çənəsindən, adətən çənənlə başda iz qalmır. Bir də ki, belinin arxa hissəsindən vırılan batinkalarla zərbələr. Buna görə olub ki, sən qəbul elə ki, dövlət çevrilişinə qalxmısan. Bu da deyib ki, gedin iş izinlə məşğul olun, mən elə bir hal olmayıb, heç kəs bunu deyə bilməz ki, mən dövlətmə, xalqıma zərbə vurmuşam. Məndə elə bir şey olmayıb, bax, siz nə demişsiniz? Deyilə yaxşı. Bir gün onun üçün döyülür. Onun çənəsinə o qədər zərbə vurmuşlar və o qədər buna psixoloji təsir göstərmişlər. Bunun dişləri o qədər sıxıb ki, bunun dişləri artıq çürüməyə başlayıb. Bunu mənə o kamera yoldaşlarından zəngələrlə dedilər ki, çox xahiş edirik ki, bunun malicəsi ilə məşğul olasınız. Bu gecələr çığıra-çığıra yuxudan durur və deyir ki, ancaq deyir, aparmayın. Həm də o qədər dişin bir-birinə sürtür ki, biz bunun dişinin səsindən yata bilmirik. Apellyasiya məhkəməsindən çıxan olsun, neçə gün idi ki, mən dedim, mən gələcəm. Dedi, lazım deyil gələsən. Niyə gəlirsən ki, elə həman vəziyyətdir, niyə gəlirsən? Mən baxdım, bu danışanda adam hər halda özünü gizlədə bilmir də. Baxdım, gördüm ki, bunun dişi, bu dişi, qabaq dişlərindən biri sınıb, amma bəllidir ki, oğulubdur, sınmayıbdır. Bir də ki, burada dişlər var idi, implant dişlər, onlar qopubdur yerindən. Belə bunun vəziyyəti çox pisdir, çox belə sınıqmış, belə bir çox depressiyada olan adam kimi heç istəmir məndən danışsın. Dedim, nə olub, sənə burada bu işi görüblər? Dedi ki, yox, elə belə olubdur. Dedim, necə adam oturduğu yerdə
dişi oğulur, dişi sınır ki. Nəhayət, 1000 dəfə yalvarandan sonra, həqiqətən yalvarmaq dərəcəsində idim, dedi ki, bəs sən nə fikirləşsən ki, adamın başına, çənəsinə o vırılan yumruqların nəticəsi bu olar da. Orada bunu təzliklə göstərərək, göstəriblə və heç bir şey qəbul eləmə, dedi, bax, mən eləməmişəm və bunu mənlə təhdid ediblər ki, yoldaşın obisi otaqdadır, biz onu həbs eləmişik. Sən ya qəbul eləməlisən, hətta qorxu ilə pul almışsan. Səndə cibində əskənaslar çıxıbdır, 3000 manat əskənaz çıxıbdır. Sən bunu qəbul eləməlisən ki, hətta qorxu ilə pul almışıq. Son olaraq bunu demək istəyirəm ki, əgər Fikrət pul alıbsa, əgər Fikrət kimsəyə hətta qorxu gəlib, ən sadəsi istintaqda bu ola bilər ki, onun video çəkilişi olmalıdır və onun aldığı pulun üstündə əl izi olmalıdır. Və mən niyə bunların hər hansı birinin istəyəndə, tələb eləyəndə mənə deyirlər ki, ictimailəşdirmə ölkə başçısına, heç kəsə, dövlət qurumlarının heç birinə müraciət eləmə, jurnalistlərə heç bir açıqlama vermə, verdiqlava təksif ver, əgər verməsən, səni həbs elərik. 1. Deportasiya elərik. 2. Müstəntiq çox bir, yəni, o danışıq tərzi heç bir insana yaraşmayan bir... Kimdir o müstəntiq? Hacı Əfəndiyev. Haranın müstəntiqidir? Baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsi. O sizə dedirəsiniz. Mənə dedi ki, bilirsən nə var, sən əlindən gələni, sən fikirəsən bəs ki, beynəlxalq təşkilatlar sənə çörək verəcəklər, yoxsa su. Dedim, mənə heç bir şey verməyəcəklər, ən azı mənə dəstək olacaqlar, sözümü eşidəcəklər. Dedi, problem yoxdur, sən get, hər-hara müraciət eləmək istəsən elə, bizə problem yoxdur. Biz fikirətin istintaq dövrün 2 ay uzaldarıq, çox rahat şəkildə, elə bir ki, məsələn, çox adi bir şeydən danışır. Bir insanın həyatından, sən 2 dənə evdə onun himayəsində olan uşaq vardır. Biz Fikrətin istintaqını 2 ay uzaldarıq, 3 ay uzaldarıq, 13 aya qədər mən uzaldaram. Sonra başına elə, boynuna elə bir iş məhkəmədən istəyirik ki, ömrü billək gedər qalar orada. Git, kimə müraciət edirsən, müraciət edin. Əgər elə bir sübut yoxdursa, mən hətta ölümlə belə təhdid eləsələ ki, eləyiblə, mən maşımın şüşə təmizləyənin altına kağız qoymuşdular ki, sən lazım deyil özü öldürəsən, biz onsuz o işi görəcəyik. Bir neçə gün keçdi, gəldim maşını, açıram gecə idi. Görürəm ki, maşında qırmızı bir şeylər var. Dedim, bəlkə uşaqlar zatlar bir şey qırıblar. Görmüşəm ki, maşının mən oturan tərəfə qan səpilibdir. Siz təsəvvür eləyə bilirsiniz ki, mən o anda nə hiss, necə oldum, yəni o lazım deyil o hissi bəyan eləmək. Müstəntiq bunu dedi ki, sən get hara müraciət eləmək istəsən istə. Bizim üçün heç bir şey. Hətta bu insanlar, nə bilim, ölkələrinin idarə edən adamdan da, yəni prezidentdən də qorxmurlar bu. Hətta mən biləm ki, bir saat sonra ölürəm və indi buradan çıxanda başıma nə gələcək, onu da bilmirəm. Mənə qaranlıqdır. Subut eləməsələ, mən ölüm adım, mən deportasiya eləsələ gedib yenə İrandan davam elətdirəcəm. Mən ancaq fikrəti müdafiə eləyəcəm və bu qanunsuzluğa, bu şərrə mən hən deməyəcəm. Mən, yəni, qoymayacağım fikrət geçsin, orada bir iş alsın. Mən sonda ölkə prezidentinə, Cənab İlham Əliyevə müraciət edirəm ki, bu qanunsuz həbsin aydınlanmasında bizə ən azından kömək eləsin, bizə aydın olsun ki, bu həbs nə ilə bağlıdır? Ümumiyyətlə, bu məmurları ifşa eləmək bu qədər bunlara zərbə vırıb. Lazımi orqanlardan, prezident aparatından neçə dəfə də müraciət eləmişəm, amma hələ ki, cavab gəlməyibdir. Mən onlara müraciət edirəm ki, bu işi aydınlaşsınlar.